Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Martın 8-i saat 09:00 olan məlumata əsasən əvvəlcədən xəbər verildiyi kimi, ölkə ərazisində hava şəraiti yağıntılı olub, dağlıq ərazilərdə qar yağıb. Referans Az xəbər verir ki, qar örtüyünün hündürlüyü Zaqatala 38 cm, Sarıbaşda 15 sm, Xınalıqda 6 cm olub. Düşən yağıntının miqdarı Şəkidə 14 mm, Qaxda 12 mm, Şahbuzda 11 mm, Oğuz, Ordubadda 10 mm, Lənkəran, Zaqatalada 8 mm, Yardımlı, Qəbələn, Balakən, Naxçıvan, Neftçalan, Qobustan, Quba, Beyləqan, Daşkəsən, Qədəbəy, Şəmkir, Tovuz, Sədərək, Tulfa, Göygöl, Naftalan, Gəncə, Axtafa, İsmayılı, Tərtər, Bərdə, Mingəçevir, Yevlax, Göyçay, Altıağac, İmişli, Kürdəmir, Sabirabad, Şirvan, Şabran, Xaltan, Biləsuvar, Cəlilabad, Xaçmaz, Qrız, Şahdağda 6 mm. Dək Bakıda və Abşeron yarımadasında isə 2 mm dək olub.